بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد ما زهبت هكذا بالدرسة مستوى Keçən dərsimizdə məzhəbə təqlid etməyi qəbul etməyən insanların bir iradını gətirdik. Onlar deyillər ki, biz Quran sünnəyə dəlilə tabeyiz. Siz isə alimləri ilahlaşdırmısınız. Fəqihlərə çor kör çorana təqlid edirsiniz. Və onların gətirdiyi hədisə də qısa şəkildə cavab verdik və bəyan etdik ki, Əslində onların gətirdikləri hədis onların öz əleyhinədir. Və onlar deyillər ki, biz dəlilət təbiiy. Dəlil dedikdə də Quran və sünnəti qəsd edirlər. Və qısa şəkildə qeyd etdim ki, dəlil yalnız Quran və sünnət deyil. Ümumiyyətlə bizim şəriətimizdə də dəlil nəyə deyilir? O məsələ haqqında bu dərsimizdə danışacağıq dəlil deyildikdə işte, qəsd olunan nədir? Yəni dəlil sözünün şərqi mənası nədir? İmam İbn Necar al-Futuhi al-Hanbali, rahimehullahü teala, Şərhu al-Kawkab al-Munir kitabının bir fəslində, yəni bu da Hanbəllərin usul kitabıdır, dəlil kəlməsinə tərif verərək buyurur ki, dəlil əş-şeyu ləzi yumkinu təvəssulu bi sahihin nəzər fihi ilə mətlubin xəbəri dəlil kəlməsinin tərifini verir. Buyurur ki, o şeydir ki, onun səhih şəkildə araşdırılması vasitəsilə xəbəri mətləbə, yəni şər'i hökmə çatmaq mümkündür. Bu dəlil kəlməsinin tərifidir. Yəni fəqih həmin şeyə nəzər yetirəcəyi, yəni araşdırma aparacağı zaman xəbərin mətləbə yetişməsi mümkündür. Xəbəri mətləb, yəni şər'i hökmdür. Və məlum olur ki hansısa bir fəqihin səhih şəkildə araşdırıb bir hökmə yetişməsi mümkün olan şeyə dəlil deyilir. Dəlilin istilahi olan mənası budur. Və şəriətdə gələn dəlillər dediyimiz kimi yalnız Quran və sünnət deyil. Alimlər qatında yekdilliklə qəbul edilmiş şər'i dəlillər 4-dür. Bunlar Quran, sünnət, icma və qiyasdır. Həmsinə fəqihlər və məzhəblər arasında ixtilaf edilmiş dəlillər də var. Bunlar istihsab, istihsan, qaulus sahabiyye, şər'u men qablana, el masalihul mursala, sadduz zeraie, el urf, el istiqraç kimi şər'i dəlillərdir. Yəni bütün bunlar şər'i dəlillər hesab olunur və bunlar da alimlərin, məzhəblərin öz aralarında ixtilaf etdiyi şər'i dəlillərdir. İttifaq etdiyi dəlillər isə qeyd etdiyimiz kimi 4-dür. Həmçinin şər'i dəlillər 2 qismə bölünür. Nəqli və əqli dəlillər. Nəqli dəlillər fəqihin nəqlələr, yəni xəbərlər vasitəsilə ictihad etdiyi dəlillərdir. Nəqli dəlillər isə Quran, sünnət, səhabənin sözü, icma və bizdən öncə gəlib getmiş şəriətlərdir. Şər'u men qablənə, yəni bizdən öncəki şəriətlərdir. Bunlara nəyə görə nəqli dəlillər deyilir? Çünki bütün bu dəlillərin kökü nəqldir. Yəni xəbər vasitəsi ilə bizə gəlib çatan şeylərdir. Məsəl Qurandır, sünnətdir, sahabənin sözüdür. Bunlar hamısı xəbərlərdir. Bizdən öncəki şəriətlərdə gələn şeylərdir. Hamısı icmadır. İkinci qism isə əqli dəlillərdir. Nəyə görə bu dəlillərə əqli dəlil deyilir? Çünki onun kökü ağıldır, nəql deyil. Yaxud ona Görüşlər əsasında olan ictihadın dəlilləri deyilir. Yəni məsəl üçün qiyasdır, istihsandır, masalihul mursala, saduz-zərai, örf kimi şeylər əqli dəlillər hesab olunur. Yəni bu dəlillərin əqli dəlillər adlanması onun nəqlə dayanan ağlın bəhrəsi olması səbəbi ilədir. Ancaq burada təbii ki, fəqihin, yəni hansı bir müjtəhidin əqli nəticələri qəsd edilir. Yəni istənilən adamın ağlına gələn şeylər qəsd edilmir. Və bəlli məsələdir ki, əqli dəlillərin nəqli dəlillərlə bağlılığı, yəni sıx bağlılığı mövcuddur. Bəzi insanlar iddia edirlər ki, dəlil yalnız Quran və sünnətdir. Halbuki dediyim kimi alimlərin jeştilliyi ilə qəbul edilən şər'i dəlillər var. O dəlillərdən biri də qiyasdır. Qiyas əqli dəlillərdən hesab olunur. Alimlərin jeştilliyi ilə, yəni 4 məzhəb fəqihlərinin jeştilliyi ilə qiyas şər'i dəlillərdən hesab olunur qiyasın hücciyyətini isə yalnız zahirlər inkar etmişlər. Yəni zahirlər qiyası şər'i dəlil olaraq qəbul etmirlər. Və dediyim kimi fəqihlərin həm yeşdilliqlə qəbul edilmiş, həm də ixtilaf etdikləri şər'i dəlillər var. Yəni bəzi fəqihlər və bəzi məzhəblər qatında şər'i dəlil kimi etibarı alınan, bəzi fəqihlər qatında isə hüccət olaraq qəbul edilməyən dəlillər var. Yəni bir misal çəkim Halbuki bu məsələni bizim dərslərimizdə geniş danışmaq doğru olmazdı. Çünki bu mövzu fikrin üsulları barədə olan dərslərdə geniş danışılan mövzulardandır. Ancaq ixtilaf edilən ixtilaf edilən şərhi dəlillərdən birinə misal çəkim. İxtilaf edilən şərhi dəlillərdən biri qavlu səhabiyə. Sahabənin sözü. Sahabənin sözü də qeyd etdiyimiz kimi nəqli dəlillərdən hesab olunur. Nəqli dəlillərdən hesab olunur. Çünki səhabənin sözü bizə gəlib çatan xəbərdir. Qaulus sahabi İmam Əhmədin 5 üsulundan biridir. Naslardan sonra İmam Əhmədin istinad etdiyi ikinci üsul Qaulus sahabidir. Səhabənin sözü deyildikdə qəsd olunan nədir? Yəni bir səhabə söz deyir və onun sözü alim olan səhabələr arasında rəvaç tapır. Yayılır. Və onun sözünə müxalif çıxan bir kimsə də bilinmir. Fəqihlər buna sükuti icma deyirlər. Yəni bir səhabə hansısa bir görüşü irəli sürür, alim səhabələr bu sözü eşidirlər, lakin heç kəs ona bu sözdən ötürü irad bildirmir, hamısı susur. Buna fəqihlər sükuti icma deyirlər və bu da İmam Əhmədin məzhəbində ikinci üsuldur. Yəni beş üsulundan ikincisidir. Faqehlər bunun hüccət olub-olmaması barədə ixtilaf ediblər. Çünki biz dedik ki, bu ixtilaf edilmiş şərqi dəlillərdən hesab olunur. İmam Əhməd, o cümlədən Abu Hanifa rahimehullah, sahabənin sözünün sükutu icma və hüccət olduğunu və ona əsasən əməl ediləcəyini demişlər. İmam Əhmədin qatında o sükutu icmadır. Yəni icma hökmündədir. Və həmçinin Abu Hanifanın qatında o sükutu icma hökümündədir. Və yaxud da icma hökmündədir. Və hər ikisinə görə də səhabənin sözü hüccət hesab olunur. Düzdür, sonradan alimlər onun qəti yaxud zənnli icma olması məsələsində ixtilaf ediblər. Bir çox hənəfilər onun qəti icma olduğunu deyiblər. Həmbəllərə görə o zənnli icmadır. Bu təbii ki, məsələnin digər bir tərəfidir. İmam Şafi isə bu məsələdə müxalif olmuşdur və sükutü icmanı qəbul etməmişdir. İmam Şafiyə görə bu hüccət olaraq etibara alınmır. Yəni hansısa bir səhabənin sözü hüccət olaraq etibara alınmır və icma olaraq hesab olunmur. Çünki İmam Şafiyə görə sükut edən, susan bir insana heç bir görüş nisbət edilməz. Yəni əgər insan heç bir şey demirsə, o demədiyi şey onunla razıdır. İmam Şafi onu hüccət olaraq qəbul etməmişdir. Düzdür, şəhifələrdən onun hüccət olduğunu deyənlər də var. Bəziləri onun müəyyən şərtlərlə sükutu icma olduğunu qəbul etmişlər. Təbii ki, bu artıq başqa bir mövzudur. Ancaq fəqihlər arasında səhabənin sözünə dair müxtəlif görüşlər var və onlar onun şər'i dəlil olması məsələsində ixtilaf etmişlər. Dədiyim kimi İmam Əhməd və həmçinin Abu Hanifa onun Sokotu izm olduğunu demişlər və onun həmçinin hüccət olacağını demişlər. İmam Şafi isə onu qəbul etməmişdi. Təbii ki, ixtilaf edilən şərqi dəlillərin təfsilatını öyrənmək istəyənlər bunu fiqhin usullarına dair yazılmış kitablarda oxuya bilərlər. Və təbii ki, bu şərqi dəlildən şaxələnən müəyyən məsələlər var. Hənbəllər bu şərqi dəlil əsasında Müəyyən əhkamları öz kitablarında qeyd etmişlər. Və xüsusən də İbn Qudam əl-Məqdisi əl-Muğni kitabında səhabənin sözünü şərhi dəlil olaraq bir çox yerdə istifadə edir. Məsələn hansısa bir məsələni qeyd edir, buyurur ki: "Bunu falan səhabə deyib, deyir ki: "Vəla yu'rafu lahu mukhalif", ona mukhalif olacaq insan da bilinmir, fə kənə icma". Buna əsasən də biz deyirik ki, bu icmadır. Təbii ki, icma deyildikdə burada Su çotu izma qəsd edir. Məsələn, Həmbali məzhəbinə görə insan məyiti yuyarsa, onun dəstəmazı pozulacaq. Onların bu məsələdə gətirdikləri dəlil səhabənin sözüdür. Deməli, İbn Abbas və həmin Abdullah ibn Ömər bir insan məyiti quslu edəndən sonra ona dəstəmaz almağa əmr edərdilər. Və həmbəllər deyirlər ki, bu iki sahabənin gətirdiyi bu hökmə heç bir sahabə müxalif olmayıb və bu da icma hökmündədir. Digər bir məsələ. Həmbəli alimlərinə görə, həmbəli məzhəbinə görə insanın Qurani-Kərimi mushafı bir müsəlmana satması haramdır. Alimlər qeyd etmişlər ki, mushafı satmaq, yəni müsəlmana mushafı Qurani-Kərimi satmaq haramdır. Bunu da sahabenin sözündən götürmüşlər. Abdullah ibn Ömər deyir ki: "Kaş ki mushafı, yəni Qur'anı satan əllərin kəsildiyini görərdim." Və həmçinin Abdullah ibn Abbas buyurur ki, ona sual verirlər ki, "Mushafı, Qur'anı kərimi satmaq, onlar yoxsa yox?" O buyurur ki: "İşterihə və la təbi'ha." Hə. Onu al, lakin onu satma. Hanbəllər Quran-ı Kərimi almağı icazəli görürlər, lakin satmağı icazəli görmürlər. Nəyə görə almağı icazəli görürlər? Çünki onlar onu istinqaz babından hesab edirlər. Məsələn, ola bilər də ki, düşmənin əlinə Allah Taala'nın kitabı keçə və onun əlindən onu yalnız almaq vasitəsilə xilas etmək mümkün olar. Biz də bilirik ki, kafirin əlində Allahın kitabı olarsa, təbii ki, onu aşağılaya da bilər, ona hörmətsizlik də edə bilər. Və hənbəllər buna əsasən də deyiblər ki, Allahın kitabını almaq icazəlidir, lakin satmaq olmaz. Və bu məsələdə də onlar Abdullah ibn Abbasın və Abdullah ibn Ömərin sözünə əsaslanmışlar. Və demişlər ki, bu iki sahabi Allahın kitabını satmağı haram görüblər və heç bir sahabi də onlara bu məsələdə müxalif olmayıb və bu da onlara görə hüccətdir. Və sükutü izmah hükmündədir. Və anlayırıq ki Şər'i dəlillər deyildikdə yalnız Quran və sünnədə gələn naslar qəsd edilmir. Yalnız Quran sünnədə gələn naslar qəsd edilmir. Bu daha geniş məfhumdur, daha geniş anlamdır. Bəlli olur ki, dəlil deyildikdə bütün qeyd etdiyimiz bu şeylər həmin o məfhuma daxildir. Ən çox istifadə edilən şər'i dəlil qiyastır. Çünki Quran və sünnənin nasları və ona bağlı olan əhkamlar məhduddur. Məsələlər və durumlar isə sayısız, hesabsızdır. Ümumiyyətlə Quranda və sünnədə istilahi mənada gələn əhkamlar çox azdır. Yəni istilahi mənada gələn əhkamlar dediyimiz zaman nəyi qəsd edirik? Al-Ahkamut-Təklifiyə deyilən bir şey var. Ahkamut-Təklifiyə yani vacibli, müstəhəbli, haramlıq, məkruhluq, mübahlıq. Bunlar mükəlləfiyyət əhkamları hesab olunur. Buna əhkamlar deyilir usul elmində. Və Quran-ı Kərimdə bu mənada olan əhkamlar çox azdır. Məsələn Allah Cəllahu Ələ Quran-ı Kərimdə buyurur ki: "Hurrimat əleykumul maytatu və damu və lahmul xinzir." Niyə qan və donuz əti sizə haram edilmişdi? Bizim bildiyimiz haramlıqdır. Və yaxud Allah Cəllahu Ələ buyurur ki: "Hurrimat əleykum ümmhatukum və banatukum və əxawatukum." Sizə analarınız, qızlarınız, bacılarınız haram edilmişdi. Yəni sizin məhrəmlərinizdir. Və yaxud da Allah Tala ta buyurur ki: "Ühillələkum saydul bəhr və ta'amuhu." dənizovu və onu yemək sizə halal edilmişdi. Bu bildiyimiz əhkamlardır. Yəni haramlıqdır da, halallıqdır. Eyni zamanda Quran və sünnədə zahirdə istilahi mənada şərqi hökmü ifadə edən, ancaq əslində fərqli hökmdə olan naslar da mövcuddur. Məsəl üçün Uca Allah el-İsra surəsində buyurur ki, yəni Allah Taala zinanı qeyd edir, insan öldürməyi qeyd edir, yetimin malını qeyd edir. İnsanları çəkidə aldatmağı qeyd edir. Bütün bu şeyləri qeyd etdikdən sonra buyurur ki: "Kullu zalika kana sayyuhu inda rabbika makruha." Bütün bu qadağan edilmiş pis əməllər Rəbbinin xoşuna gəlməyən şeylərdir. Makruha, yəni məkruh biz bildiyimiz istilahi mənası, yəni bəyənilməyən bir şeydir. Ancaq ayədə məkruh deyildikdə qəsd olunan haramlıqdır. Yəni Allah Taala'nın sevmədiyi, xoşuna gəlmədi, yəni haramlardır. Bəlli olur ki, burada məkruh deyildikdə mükəlləfiyyət əhkamlarında qeyd olunan məkrəhlik deyil. Fərqli bir istilahdır. Və həmçinin sünnədə belə bir hədis var. Allah Rasulu sallallahu alayhi və sallam buyurur ki: "Ghuslu yaumil cüməti vacibun ala kulli muhtalim." Hər bir həddi buluğa çatan insana cümə günündə qusl almaq vacibdir. Dörd məzhəb fəqihləri yekdil olmuşlar ki, burada olan vacibli şəriətdə bildiyimiz vacibliy deyil. Burada olan vacibli ədəb yönlü vacibliytdir. Halbuki alimlərin yekdilliyi ilə, yəni dörd məzhəb alimlərinə görə cümə günündə qüsıl almaq müstəhəb əməllərdən hesab olunur. Hədisdə gəlir ki, vacibdir. Burada olan vacibli Mükəlləfiyyət əhkamlarında gələn vacibliyət deyil, sadəcə ədəb yönlü vacibliyətdir. Və biz buradan anlayırıq ki müstəhid əhkamları həm Quran, həm də sünnədən, həmçinin digər dəlillərdən istinbat edir. Onun vacibliyi, məbahlığı, məkruhluğu və yaxud da ki, hansızsa bir digər hökmü müəyyənləşdirir. Yəni onu avam insan etmə iqtidarında deyil. Ola bilsin də ki, hansısa bir insan Bir hədisi oxusun, hədisin məzmununu yanlış anlasın. Orada qəsd olunan mənanı doğru şəkildə anlamasın. Bu səbəbdən insanın müjtəhid alimlərin görüşlərinə dönməsi lazımdır. Çünki imamlar və fəqihlərin sözləri Quran və sünnəti anlamaq üçün və Quran və sünnənin elmlərini ümmətə çatdırmaq üçün vasitə rolunu oynayır. Yəni bəzi insanlar elə bilirlər ki fəqihlər yaxud da ki alimlər Qur'an və sünnətin müqabilində qarşılığında qoyulacaq bir şeydir. Deyilə ki, biz Qur'an sünnətin ardınca gedirik, siz isə düşmüsüz alimlərin arxasında. Halbuki alimlər Qur'an və sünnəti açıqlayan və həmçinin orada bizə gizli qalan elmləri bizə izah edən şəxslərdir. İmam Şatibi Rəhiməhullah Teala Əl-Muvafaqat kitabında buyurur ki, yəni bu məsələyə izah gətirir. Alimlər mövzuna izah gətirir. Buyurur ki, Əl-Mufti qaimun fil ümməti məqamən Nəbi sallallahu alayhi və sallam. Fətva verən müftü, imam, fəqih, müstəhid bu ümmətdə peyğəmbər sallallahu alayhi və sallamın məqamını tutur. Buyurur ki, və dəlilu alə zalika umur. Buna bir neçə məsələ dəlalət edir. Birinci buyurur ki, şəriətdə gələn nəqllərdir. Allah Resul sallallahu alayhi ve sellem buyurur ki: "Enn el-ulema varasatul anbiya." Alimlər peyğəmbərlərin varisləridir. "Wa enne el-anbiya lem yuwarrisudinaran ve la dirhama." Peyğəmbərlər özündən sonra dinar və dirhem miras buraxmazlar. "Wa innema varasul ilma." Onlar yalnız elmi miras buraxarlar. Onlar yalnız elmi miras buraxarlar. Və həmçinin Allah Cəllə və Ələ alimlər haqqında Quran-ı Kərim-in Tövbə surəsində buyurur ki: "Fələ ulə nəfərə min kulli firqatin minhum ta'ife li yatafaqahu fi'd-din və li yunziru qawmahum." Hər bir qəbilədən, hər bir xalqdan bir dəstə insan göndərilsin və Allahın dinini dərindən öyrənsin və daha sonra geri dönüb öz cəmaatına, öz xalqına o şeyi çatdırsın, öz xalqını qorxutsun. Və sonra buyurur ki, bu birinci məsələdir. Sonra buyurur ki, ikinci. Ənnahu nāibun anhu fi təbliğil ahkām. Alim əhkamların çatdırılmasında peyğəmbər sallallahu alayhi və sallamə əvəzliyir. Allah rəsulü bir hədisdə buyurur ki, şahid olan qayıb olana təbliğ etsin. Yəni bilənlər bilməyənlərə çatdırsın. Və daha sonra buyurur ki, üçüncü məsələ. Ənnel mufti şari'un min vəcəh Fetva verən fəqih müəyyən bir yöndən təşriq edən hökmündədir. Yəni Allah Rəsul sallallahu əleyhi və səlləmə şəriətində əhkamları ortaya gətirən hökmündədir. Buyurur ki: "Lə annəmə yubəllighuhu minə şəriətə immə manqulun an sahibiha və immə mustanbatun minəl manqul." Çünki onun şəriət adından çatdırdığı şeylər iki qismə bölünür. Ya o şəriət sahibindən o şeyi çatdırır, yəni nəql edir, Və yəhut təcə nəql olunan şeylərdən məsə əhkamları istinbat edir, yəni əhkamlar çıxarır. Birinci halda deyir ki, o təbliğ edən hökmündədir. Yəni əgər o nəql edirsə, o mübəlligh hökmündədir. İkinci halda isə o əhkamların ortaya çıxarılması məqamını alır. Və sonra buyurur ki, va inşəul əhkam innəmə huvel şəriə. Əhkamları ortaya gətirmək isə nədir? Şəriət sahibine aid olan bir şeydir. Fe iza kana lil mujtahid insha'u al-ahkam bihasab nazarihi wa ijtihadihi fa huwa min hadha al-vecih shari'un wajibun ittibauhu wal amalu ala wifqi ma qalahu. Sonra buyurur ki, eğer müstehid ehkamları ortaya gətirirsə, yani müstehid öz araşdırması və ictihadı nəticəsində ehkamları ortaya gətirirsə, bu zaman o bu yöndən təşri' edən hökmündədir. Və ona Tabə olmaq vacibdir və onun dediyi sözə uyğun olaraq da əməl etmək gələcdir. Və həmsinin Əl-Müvafaqat kitabından digər bir yerində buyurur ki: "Fətəvə wal-mujtəhidīna binisbəti iləl-awām kəl-ədlətiş-şər'iyə binisbəti iləl-mujtəhidin." Buyurur ki, müjtəhidlərin fətvaları avam insanlara nisbətdə müjtəhidlərə nisbətdə olan şər'i dəlillər hüqumündədir. Yəni avam insanın müjtəhidin sözünü götürməsi və ona uyğun olaraq əməl etməsi vacibdir nəyə görə? Çünki o onun üçün şərqi dəlillər hökmündədir. Buyurur ki: "Və dəlilu alayhi". Ona dəlil nədir? Deyək, "Ən nə bucudəl ədillətin nisbətə iləl muqallidin və adamı səwa". Muqallidə nisbətdə dəlilin olması və ya xuddakı olmaması bərabər hökmündədir. Çünki muqallid dəlilin nə olduğunu anlamır və ondan heç bir əhkam istinbat etməyə yüzündə deyil. Sonra buyuruc, əgər onlar dəlillərdən heç bir fayda götürmə iqtidarında değillərsə, bu zaman onların müstəidlərin ortaya gətirdikləri və yaxud istinbat etdikləri hökmlərə tabe olmaq lazımdır. Və burdan anlaşılan odur ki, yəni İmam Şaṭibinin sözlərindən anlaşılan odur ki, bu imamlar, bu fəqihlər Allah rəsulunun şəriətinin daşıyıcılarıdılar, onun varisləridilər və onlar Allah rəsulu sallallahu əleyhi və səlləminin şəriətini Ya nəql edirlər, ya da nəql edilmiş dəlillərdən əhkamlar ortaya gətirirlər. Bu yondan onlar şəriətin daşı iclərə hesab olunurlar. Və məzhəblə təqlidi inkar edənlərin bir yayğın iradı var. Və onlar deyirlər ki, necə olur ki, siz Allahın və Rəsulunun sözü gələndən sonra öz məzhəbinizin imamını tərk etmirsiniz? Dişi dəlil gəlir, siz söz imamınızın sözünə təsdiq keçlik edirsiniz. Mən Allahın Rəsulunun sallallahu alayhi və sallam sözlərini gətirirəm, ondan hədis gətirirəm. Sən isə deyirsən ki, Abu Hanifa belə deyib. Və ya xo tə deyirsən ki, Şafi belə deyib. Və təbi ki, kesən dəstə onların bu iradına müəyyən qədər cavab verdik. Və Hanafi alimlərindən Bəlqeyranavi, rahimehullah bu məsələyə açıqlama gətirib cavab verir. Onların gətirdiklər bu irada. Onlar deyirlər ki, mən səhih hədis gətirirəm. Sən isə deyirsən ki, Abu Hanifa belə deyib. Yəni Abu Hanifan sözünə tərk etmirsən. Mən sənə Allah Rəsulunun sözünü gətirirəm. Mən sənə səhih hədis gətirirəm, sən isə deyirsən deyir, ki, Abu Hanifa belə deyib. Bu irada Qeyranə cavab verir. Buyurur ki, bu sizin fasid olan zənninizdir və batil düşüncənizdir. Siz zənn edirsiniz ki, biz İmamın sözünü Allahan və onun rəsulunun sallallahu alayhi və sallam sözündən üstün tuturuq. Yəni siz zənn edirsiniz ki, bizə görə Abu Hanifa Allahın rəsulundan daha üstündür. Əslində isə məsələ belə deyil. Yə, Allahın və onun rəsulunun dedikləri sözün imamın sözünə mukhalif olmasının, üzə çıxması iki hala dayanır. Yəni hansısa bir avam insan imamın Allahın rəsuluna mukhalif olmasını bilməsi üçün iki şeyin olması lazımdır. Yəni müqəllidin bu iki hal barədə bilgisi olmalıdır. 1. deyilən sözün Allah və Rəsul tərəfindən deyilib yoxsa deyilməyib, onu bilməsi lazımdır. 2-ci isə o deyilən sözə imamın mukhalif olub olmadığını bilməsi lazımdır. Müqəllid olan insan bunu bilməlidir. Və buyurur ki, müqəllidin bu iki hal barədə heç bir bilgisi və ilmi yoxdur. Çünki bu elm istedilər etməyə dayanır. İstedilər nədir? Məsələn Necmuddin at-Tufi rahimehullah istidlal sözünə tərif verərək buyurur ki: Huwa talabul hukmi biddalilin min nassin aw icma'in aw qiyasin. Nassdan yaxud icmadan və yaxud qiyasdan olan dəlil vasitəsilə hökmün tələb edilməsidir, hökmün axtarılmasıdır. İstidlal və yaxud da ki, hansısa bir şeyə dəlil gətirməsidir, bir şeyi dəlilləndirməsidir. Buyurur ki, məsəl falan hökmə və hadis dəlalət edir və yaxud da ki bu ayət dəlalət edir. Sahabənin bu sözü dəlalət edir. Və həmin alim buyurur ki, müqəllid isə əslən istidlər etmə iqtidarında deyil. Yaxud da onun istidlər etməsi şəriət yönündən etibarı alınmır. Yəni keçərsiz hesab olunur. Deyək ki, bir avam insana desən ki, falan şeyin dəlili nədir? Ola bilsin də ki, elə bir dəlil gətirsin ki, onun həmin o hökmlə heç bir əlaqəsi yoxdur. Deməli, avam insan Hansısa bir şeyə dəlil gətirərsə belə onun dəlil gətirməsi şəriət yönündən etibarı alınmır. Məsələn bir insan təyammü maya ilə başı yarılmış kimsəyə quslun vacibliyinə dəlil gətirir. O nədir fasid istidlərdir. Və aydın olur ki müqəllid istidlər etmək gücündə deyil. İstidlər edərsə belə onun həmin o dəlilləndirməsi şərən keçərsiz hesab olunacaq və onun dəlil gətirməsi ə'tibar alınmayacaq. Və sonra həmin alim buyurur ki, əgər məsələ belədirsə, o zaman müjtəhidin etdiyi ictihadı ilə onun Allahın və Rəsulunun hökmünə mukhalif olduğunu necə müəyyənləşdirdiniz? Yəni avam insan bir imamın Quran və sünnəyə mukhalif olduğunu necə müəyyənləşdirə bilər? Necə təsbit edə bilər? Buyrucu müqəllidin hədisdən və digər şeydən ötürü imamın sözünü tərk etməməsi onun qatında imamın sözünün Allahın və Rəsulunun sözündən üstün olmasından ötürü deyil. Yəni məsəl üçün bir insana hədis gətirirsən, yenə də o imamın sözünü tərk etmir. Lakin bu imamın Allahın Rəsulunun sözündən daha üstün olduğunu etiqad etməsindən dolayı deyil. Sadəcə həmin müqəllidin qatında təqlid etdiyi imamın Allahın və Rəsulunun sözünə müxalif olması sabit olmayıb. O buyurur ki, hələ imamın dediyi söz Allahın və Rəsulunun dininə muvafiqdir. Ki imamın etdiyi ijtihad təqlid edən şəxsin qatında Quran və sünnətə müxalif deyil. Çünki dediyimiz kimi avam istedilər əhlindən deyil. İmamın sözünə müxalif olub olmadığını o insan təsbit etməyə iqtidarında deyil. Məsələn bir adam deyir ki, hədis var, səhih hədis var. İmam Əhməd o hədisə mukhalif olub. Məsələn, səhih hədis gətirdiyindən dolayı o insanın dediyi söz götürülməlidir, yoxsa götürülməli deyil? Götürülməli deyil, nəyə görə? Çünki o insan istidlal əhlindən deyil. O insan ictihad etməyə iqtidarında olmayan şəxsdir. Çünki ola bilsin də ki, sən gətirdiyin səhih hədis nəsx olunub və yaxud da ki, sənin gətirdiyin o rəvayət ümumi hökmdür, onu xüsusiləşdirən digər bir dəlil var. Və yaxud mütləq bir hökmdür, onu müqayyəd edən bir hökm var. Və yaxud da gətirilə biləcək digər məsələlər var. Bu səbəbdən hansısa bir avam insanın və yaxud da ki, müctəhid olmayan bir kimsənin mən sənə dəlil gətirirəm, sən isə düşmüsən Abu Hanifənin, yaxud İmam Əhmədin və yaxud da ki, Malikin dalınca bu söz heç bir dəyəri olmayan sözdür və şəri əsaslara dayanmayan bir şeydir. Və bunlardanca onlar buyururlar ki, yəni bu iradı deyənlər deyirlər ki, tamam Hansə bir avam onun imamının Allah rəsuluna mukhalif olduğunu bilmir. Lakin biz və bizim alimlər bunu bilirik. Qeyranavi buyurur ki, in saddaqakum fi hada lqavl bil istidlal fehu laysa bi ahlan lil istidlal. Əgər avam, yəni sən deyirsən ki, siz bilmirsinizsə belə biz bilirik. Deməli sən bilirsənsə, o avam hansı şəkildə sənin sözünü qəbul etməlidir? Sən onun önünə dəlil qoyacasən, qəbul edəcək, yoxsa dəlilsiz qəbul edəcək. Əgər onun önünə dəlil qoyarsansə, alim buyurur ki, bu insan əslən istedilər etmə iqtidarında deyil. Onun önünə dəlil qoymağın bir mənası yoxdur. O insan unsuz da o dəlilin nəyi ifadə etdiyini anlamır. Yox, əgər o sizin sözünüzü dəlilsiz qəbul edərsə, bu zaman sizə təqlid etmiş olacaq. Sonra buyurur ki, Vəlisa ahadut taqlidayn aula min al-axer. Bu taqlidlərdən biri digərindən üstün deyil. Yəni fərqi nədir ki, öncədə təqlid edirdi, sonradan sizə təqlid etməyə başladı. Yəni taqlidlərdən biri digərindən üstün deyil. Fe kayfa yatruku taqlidahu as-sabiq wa yarji'u ila taqlidikum. Və necə olur ki, öncəki təqlidini tərk edib sizə təqlid etməlidir. Halbuki öncəki təqlidi böyük imamların müstəqidləri idi. Ədiyyə cin isə Abu Hanifəyə xodda ki Şafiyə təqlid edirdi. İndi isə sənə təqlid etməli. Və ya xodda sənin aliminə təqlid etməli. Halbuki sənin alimin heç ijtihad dərəcəsinə belə çatmayıb. Buyurur ki, avam bir kimsəni dəlillə ilzam etməyi doğru deyil. Demək ki, mən Quran və sünnətdən dəlil gətirirəm, sən isə düşmüsən hansısa bir imamın arxasında, sən təsübkəçsən, əslində bu belə deyil. Avam insan, yani müştehid olmayan, hansızsa bir insan öz imamının istinbat etdiyi hökmə əsasən əməl edirsə, bu odur deyil ki, o Allah Rəsulunun sünnəsini inkar edir və yaxud da ki, Allahın şəriətini qəbul etmir. Xeyr, bu ondan ötrülür ki, həmin insan qatında onun imamının Allah Rəsuluna mukhalifəti sabit olmayıb. Bu səbəbdən o öz imamının ictihadlarına təqlid edir. Sabit olmamasının səbəbi də qeyd etdiyimiz kimi o insanın ictihad nəticəsində çıxan əhkamları araşdırmaq iqtidarında olmamasıdır. Çünki o insan tərcih ehlinindən yaxud da ki müstəhitlərdən deyil. Bu məsələnin cavabı budur. Və inşallah ki gələn dərsimizdə bəzi imamların hədislərin zahirinə müxalif olması məsələsinə toxunacaq və bu da təbii ki, iradlardan biridir ki, onlar deyirlər, məzhəblərdə batil və zəif görüşlər çoxdur. Ona görə həmin o məzhəblərin dalınca getmək doğru deyil, çünki onlar bir çox səhih hədislərə müxalif olmuşlar. İnşallah ki, bu məsələ barəsində danışacağıq. Allah Cəllə və Ələ bizi eşidib fayda götürən qullarından etsin. Amin. Və subhanakəllahumma və bihamdik əşhədu an lâ ilâha illə əntə əstəğfirukə və töbu ilayk.